Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Avqustun 2-sində Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun rəhbərliyi ilə Mərkəzi Komanda məntəqəsində xidməti müşavirə keçirilib. Yeni Sabah xəbər verir ki, müşavirəyə nazir müavinləri, qoşun növləri, komandanları, nazirliyin baş idarə, idarə və xidmət rəisləri, eləcə də video bağlantı vasitəsilə azad edilmiş ərazilərdə dislokasiya olunan hərbi birlik və birləşmələrin komandirləri, o cümlədən digər məsul zabitlər də cəlb olunub. Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyevin Azərbaycan ordusu qarşısında qoyduğu tapşırıqları müşavirə iştirakçılarına çatdıran Müdafiə Naziri, bu tapşırıqların icrası ilə bağlı komandir rəis heyətinə müvafiq əmr və göstərişlər verib. Son zamanlar Ermənistan-Azərbaycan dövlət sərhədinin Kəlbəcər istiqamətində baş verən hadisələri təhlil edən Müdafiə Naziri, Ermənistan Silahlı Qüvvələri tərəfindən törədilə biləcək istənilən təxribata hazır olmağı və onların qarşısının dərhal alınmasını əmr edib. Nazir döyüş planlarının dəqiqləşdirilməsi, intensiv təlim və məşqlər zamanı qoşunların yüksək döyüşə hazır olma səviyyəsinə gətirilməsi və yenidən qruplaşması üzrə tədbirlərin keçirilməsi həmçinin döyüş və maddi texniki təminat məsələlərinə diqqətin artırılmasını tələb edib. Tədris ilinin ikinci yarısında Azərbaycan ordusunda planlaşdırılan tədbirlərə toxunan General Polkovnik Zakir Həsənov işlərin qısa zamanda yekunlaşdırılması, qoşunların mühəndis təminatı tədbirlərinin sürətləndirilməsi, hərbi hissələrin xüsusilə də yüksək dağlıq ərazilərdə yerləşən bölmələrin və mövqələrin qışa hazırlığının təmin edilməsi, həmçinin hərbi qulluqçuların tibbi təminatının daha da yaxşılaşdırılması barədə komandir rəis heyətinə göstərişlər verib.